Bismillah, əssəlamu aleykum və rəhmətullah. Gəlin ayaq yoluna və hamama girərkən edəcəyimiz zikri öyrənək. Bizlər bu yerlərə daxil olarkən belə deməliyik. Bismillah, Allahın adıyla. Daha sonra isə Allahumma inni a'udhu bika minəl xubthi vəl xəbəyit. Allahım, mən sığınıram sənə erkək cinlərdən və dişi cinlərdən. İndi isə gəlin daha ətraflıca sözlərin mənalarına baxaq. Allahumma, ey Allahım, inni, həqiqətən mən, innəhu həqiqətən o deməkdir. İnnəhu, innəhum, innəkə, inni, əuzu, sığınıram, bikə, sənə, min, dandən deməkdir. Əl-xubus, əl-xubus, kişi cinsindəki cinlərə verilən addır. Xəbis sözü bu sözün tək formasıdır. Kişi pis cin deməkdir. Xubus isə cəm halında kişi cinlər deməkdir. Vəl-xəbəis və dişi pis cinlər. Xəbi isə dişi cin deməkdir. Xəbəis isə bunun cəm halıdır. Beləliklə, xubus və xəbəis kişi və dişi cinlərdən deməkdir. Quran-ı Kərimdə də bildirildiyi kimi, insanlar cinləri görə bilmirlər. Ancaq cinlər insanları görə bilirlər. Həmçinin cinlər də iki cür olurlar. İman gətirənlər və iman gətirməyənlər. Və pis erkək və dişi cinlər adətən təmiz olmayan yerlərdə yaşayırlar. Və bu cinlər o yerlərə gedənlərə də zərər verməyə cəhd göstərirlər. Tirmizinin rəvayət etdiyi hədisə əsasən, əgər biz ayaq yoluna və ya hamama girməzdən öncə Bismillah deyib daha sonra bu zikri etsək, bu zaman pis cinlərlə bizim aramızda bir sədd olar və onlar bizə zərər yetirə bilməzlər. Və Allahın izni ilə bu zikir bizə erkək və dişi cinlərin verəcəyi zərərlərdən qorunmağımıza kömək edəcəkdir. Bu dərslik də bu qədər. Daha çox dua və zikirlərin mənalarını öyrənmək üçün YouTube-da Bəyinə kanalına abunə olmağı unutmayın. Və səlamu aleykum. Bismillah, əssəlamu aleykum və rəhmətullah. Gündəlik dua və zikirlər. Bu videoda hamamdan və ya ayaq yolundan çıxdıqda oxunan zikri öyrənəcəyik. Biz hamam və ayaq yolundan çıxdıqda Qufranəkə deməliyik. Qufranəkə Allahım məni bağışla mənasına gəlir. Qufran bağışlanma deməkdir. Qufranəkə isə sənin bağışlaman deməkdir. Yəni biz Qufranəkə deyərkən Allahdan bağışlanma, mərhəmət istəyirik. Bəs niyə biz bunu deməliyik? Niyə biz ayaq yolundan çıxanda Allahdan bizi əff etməsini istəyirik? Çünki ilk öncə bu sünnədir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bu cür etmişdir. Bir qayda olaraq bu sözü qəlbən dedikdən sonra, gəlin bu zikrin nə üçün deyildiyinə də nəzər salaq. İslam alimlərinin bəziləri bu zikrin açıqlamasını bu şəkildə bildiriblər. Allahım, mən səni ayaq yolunda və ya hamamda xatırlaya bilmirəm. Ora bunun üçün uyğun deyil. Buna görə də məni bağışla. Bir qisim alimlərin görüşü isə bu şəkildədir. Allahım, məni günahlarımdan təmizlə və məni bağışla. Alimlərin üçüncü görüşü isə bu şəkildədir. Allahım, məni doyurdun və susuzluğumu yatırdın. Beləcə mənə bəzi şeyləri etməkdə enerji verdin. Bunun üçün sənə nə qədər şükür etsəm də azdır. Allahım, sənə həmd olsun. Məni çirkdən təmizlədiyin, qoruduğun və mənə rahatlıq verdiyin üçün. Ayaq yolundan çıxarkən edəcəyimiz digər zikir isə belədir. Elhamdülillah. Elhamdu bütün həmd və şükürlər deməkdir. Lillahi Allahadır. Əlləzi kim ki? Əzhəbə. Zəhəbə o apardı. Əzhəbə isə sildi deməkdir. Anni məndən. Əl-əzə pisliyin zərərini. Və əfə və rahatlıq verdi. Ni mənə. Və əfəni mənə rahatlıq verdi. Elhamdülillahi ləzi əzhəbə anni əl-əzə və əfəni. Elhamdü bütün həmd və şükürlər deməkdir. Bu həmd və şükürlər nə üçündür, onu düşünək. Həzm sistemimiz Allah Təalanın bizə böyük nemətidir. Yediyimiz və içdiyimiz şeylər bizə gündəlik işlər üçün güc və enerji verir. Yediyimiz şeylər ilk olaraq qida borusundan keçir, bağırsaqlarımızla mədəyə çatır. Mədədə isə həzm olunur. Və bütün bu proseslər bizə heç bir ağrı acı vermir və bizim xəbərimiz olmadan gerçəkləşir. Məhz buna görə də biz Rəbbimizə şükr etməliyik. Və bu şeylər bədənimizdən xaricə çıxarkən də bizi narahat etmir. Yəni Allahım, məni bu cür gözəl şəkildə yaratdığına görə sənə nə qədər həmd və şükür etsəm azdır. Mənə rahatlıq verdiyin üçün sənə həmd olsun. Bu dərslik də bu qədər. Gündəlik dua və zikirləri YouTube-da və Yenə kanalından öyrənə bilərsiniz.